ASK'ya üzv olmanın əsas üstünlüyü odur ki, sahibkarlar özünə dəstək tapa bilirlər. Biz onları maarifləndirə bilirik. Biz onlara xidmətlər göstərməyə başlayırıq. Ölkədə və dünyada olan təcrübəni onlara çatdırırıq. Onların hüquqi mənafelərini müdafiə eləyə bilirik. Onları Azərbaycan hökuməti, onun qurumları qarşısında təmsil eləyə bilirik. Onları ölkədə və xaricdə sərgilərə, biznes forumlara, seminar və konferanslara cəlb eləyə bilirik. Bir sözlə onların səsi eşidilir, biz onların çətinlik problemlərini öyrənə bilirik və onlara yardımcı olmağa səy göstəririk. Bizim təşkilatın tərkibində 50-dən yuxarı assosiasiya birliklər birləşir. Və demək olar ki, bir sahələrin və ərazilər üzrə birliklərin problem və çətinlikləri burada müzakirə olunur və bizdə mövcud olan komissiyalar, daimi komissiyalar bu məsələdə təcrübəli insanlardan təşkil olmuş həmin komissiyalarda öz sorğularına cavablar tapa biləcəklər və biz onlara hər bir sahədə köməklik göstərməyə hazırıq.